Xoş gördük dəyərli izləyicilər, məktəbli dostlar. İmtahan verilişinin növbəti və çox maraqlı buraxılışı ilə görüşünüzə gəlmişik. Bu dəfəki qonağımızın vəzifəsinin adı çox uzun olub, çətin səslənsə də, o əsasən vətəndaşların işini asanlaşdırır. Hüseyin, çətin deyil, asandır. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiya üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev. Ülvi müəllim, yalnız sizə deyirəm, tamaşaçılar bilməsin. Mən bunu 3 gündür əzbərləyirəm. Xoş gəlmisiniz. Xoş gördük. Amma çox təkdük hallarda bu adı tam deyə bilən vətəndaşlar görürük. Onun biri də sənsin. Çox gözəl səsləndirdin. Çox sağ ol. Dəvətimizi qəbul etdiyiniz üçün sizə minnətdarıq. Ülvi müəllim, elə ilk sualda məndən olsun. Sizə asan xidmətin rəhbəri olaraq müraciət eləsək, səhv olmaz. Təşəkkür edirəm dəvətə görə. Mən çox sevindim sizinlə görüşə. Bugün vaxt ayırdınız mənə, çox sağ olun. Əlbəttə, asan xidmət rəhbəri də deyə bilərsiniz, Ülvi də deyə bilərsiniz. Burada bir səmimi ortamda söhbət edə bilərik. Ülvi müəllim, sizdən öncəki qonaqlarımız Gənclər və İdman Naziri Fərid Qaybov və Dövlət İmtahan Mərkəzinin rəhbəri Mələkə xanım Abbaszadə olmuşdur. Siz həmin buraxılışlarımıza baxmısınızmı? Əlbəttə baxdım və orada həm sizin gözəl aparıcılıq qabiliyyətinizi gördüm və o qədər professional veriliş alınıb ki, mən də çalışacağım bu sizin qaldırdığınız plankanı aşağı salmayaq. Ülvi müəllim, Mələkə xanım qonağımız olanda dedi ki, şərtlərimizi yenidən təkrarlayaq. Odur ki, Məryəm yenidən şərtləri təkrarlasın. Siz bilet çəkib bizə verirsiniz. Biz də sualı səsləndiririk. Çalışınızı olaraq sıfır konkret cavab verirsiniz ki, daha çox sual cavablandırılır. Sonda isə ən maraqlı sual sahibini seçib, ötəyənizi şəxsən ona təqdim edəcəksiniz. Oldu, baş üstə. Şərtlərimizlə razısınızsa, imtihanımıza başlayaq. Başlayaq. Buyurun, bilet seçin. Çəkin bilet. Bəli. Sizə verin. Sualı mən oxumam. Bilet 9. Sona Həsənli, Eltar Gimnaziyanın 5-ci sinif şagirdi. Övladlarınızı hansı peşələrdə görmək istərdiniz? Düşünürəm ki, onlara təsir etmək olmaz. Onlar özləri öz seçimini etsinlər. Biz isə valideyn olaraq daha çox onların seçiminə hörmətlə yanaşıb, o istiqamətdə dəstəkləmək, o istiqamətdə təkmilləşdirmək üçün çalışmalıyıq. Ona görə gözləyək, nə seçimləyik? Çingiz Sultanlı, Xaçma şəhəri Akademik Zərfə Əliyeva adına məktəbin 4-cü sinif şagirdi. Uşaqlar valideynlərindən çox zəmanələrinə oxşar deyirlər. Bəs sizin övladlarınız necə? Ola bilər fizioloji cəhətdən bizə, amma ümumilikdə formalaşdıqları mühitə daha çox bənzəyirlər, bənzəyəcəklər. Ona görə də mühitimizi, uşaqların mühitini sağlam tutmaq lazımdır ki, arzuladığımız xarakterdə yetişsinlər. Şərtlərimizi pozmursunuz. Suallara qısa və konkret cavab verdiyinizə görə təşəkkür edirik. Siz sağ olun. Bilet 6. Cəfərli Əlləddin. 214 sayılı məktəbin 7-ci sinif şagirdi. Ən çox nədən qorxursunuz? Ən çox nədən qorxuram? Ən çox mənə göstərilən etimadın və etibarın itirilməsindən qorxuram. Düşünürəm ki, hər bir məsuliyyətli şəxs, hər bir məsuliyyətli vətəndaş ona ailədə, işdə bir etimad, etibar göstərilibsə, onun itirilməməsi üçün məsuliyyət daşımalıdır, çalışmalıdır. Mətin Mahmudova, Mehdiabad qəsəbəsi, 2 saylı məktəbi, 7-ci sinif şagirdi. Təqirtmək istədiyiniz, amma qurtula bilmədiyiniz xasiyyətiniz varmı? Hə, maraqlı sualdır. Belə suallar insanların başqalarını göstərmək istəmədiyi zəif cəhətlərini ortaya çıxara bilir. Ona görə gələk biraz düşündüm o sualı, amma vaxt yoxdur. Bəlkə növbəti sualı keçək. Nuray Hətəmova, Quba şəhəri 6 saylı məktəbin 4-cü sinif şagirdi. Gələcək hansı peşə sahibləri olacaq? Mənə hansı peşəni seçməyi məsləhət görərdiniz? Bu suala lakonik cavab vermək biraz çətin olar. Onu demək istəyirəm ki, gələcək çox sürətlə gəlir, belə deyək. Artıq müasir texnoloji dövründə yaşayırıq, bilirsiniz, innovasiyalar dövründə yaşayırıq və texnoloji dəyişikliklər o qədər tez-tez sürətlə baş verir ki, artıq əvvəllər 5 ili, 10 ili, 15 ili planlaşdırırdıq, proqnozlaşdıra bilirdiksə, indi ən yaxın 3-5 il qədər bu enibdir. Ona görə bu peşələrə də, bu texnoloji sıçrayış peşələrə də ciddi təsir göstərir. Bugün artıq dünyada da bu fikirlər səslənir ki, texnoloji elmlərin sürətlə deməli, inkişafı
bəzi peşələri ola bilər artıq məhv etsin belə deyək, kobud çıxmasın və əvəzində isə yeni peşələr formalaşacaq. Bizim xüsusilə də bizim uşaqların, gənc nəslin, şagirdlərin öhdəsinə düşən bu tendensiyanı izləmək, bu trendi izləmək və gələcəyə uyğun, gələcəyin tələbatına uyğun peşə seçilməkdir. Kəmalə Azayeva, 212 sayılı məktəbin 7-ci sinif şagirdi. Sizcə sünni intellekt nə zamansa dünyanı idarə edəcək? Sünni intellekt insanlar üçün təhlükəli ola bilərmi? Sünni intellekt dünyanı idarə edəcək yoxsa yox, bunu demək çətindir. Bir mənalı cavab vermək səhv olar. Süni intellekt insanlara öz fəaliyyətini daha professional qurmaq, qərarları daha sağlam qəbul etmək üçün bir vasitədir. Bu vasitədən insanlıq, bəşəriyyət xoş məramla istifadə edəcəksə, təhlükəli olmayacaq. Amma bunu pis niyyətlər üçün istifadə etməyə çalışacaqlarsa, əlbəttə hər bir yeniliyin özünün riskləri var. Süni intellektin də kifayət qədər bəşəri üçün riskli tərəfləri var. Bugün dünya olaraq biz hamımız əlbir olub çalışmalıyıq ki, bu yeni kəşflər, yeni ixtiralar, bu yeni metodlar bəşəriyyətin rifahını yaxşılaşdırmaq üçün istifadə olunsun, nəinki onun əksinə. Ülvi müəllim, mətbuat xidmətimizin rəhbəri Elnur Neftəliyev sizin üçün onlayn növbə tutmuşdu. Yadından çıxmamış bu növbə qəbzini sizə verim, çıxışda lazımınız ola bilər. Təşəkkür edirəm. Onlayn növbə çox yaxşı bir vasitədir ki, vətəndaşlar bizim asan xidmətin timsalında. Onlar növbə götürüb gələndə onların vaxt israfı olmur. Onlar həmin vaxtda gəlib xidmət alıb gedə bilirlər. Mən vətəndaşlardan da belə sizin vasitənizlə fürsətdən istifadə edib dəvət edirəm ki, hər hansı bir xidmətə gedəndə mütləq onlayn növbədən istifadə etsinlər. İndi burada nədir? Bu imtahan verilişinə növbəndir. Yoxsa qiymətdir bu, 3 verirsin. Yox, imtihan verir. Çox sağ ol. Lis 8, Hüsam Mehdiyev, 182 sayılı məktəbin 2-ci sinif şagirdi. Mən çox dəcələm, amma eşitirəm, deyirlər ki, böyüyəndə ağıllanacaq. Bəs siz uşaqlıqda dəcəl olmamısınız? Uşaqlıqda o qədər də dəcəl olmamışam. Hətta dizgi filmlərinə də çox baxmamışam. O vaxtlar xəbərlərə daha çox baxırdım. İndi böyüdükcə başlamışam dizgi filmlərinə baxmaq. Düşünürəm ki, dəcəllik uşaqlığın ayrılmaz, ən gözəl, yadda qalan hissələrindən biridir. Həm dəcəl, həm də ağıllı olmaq elə gözəl şəxsiyyət kimi yetişmək üçün. Mən də qeyd edim ki, özüm də dəcəl olmuşam bacıdan. Bütün dəcəllər ağıllı olur, sonra bütün ağıllılar da böyük, yetişkin, yetişmiş bir şəxsiyyət olur. Ona görə narahat olmur. Teymur Mustafayev, Quba rayonu Pirvahid kənd məktəbi, 4-cü sinif şagirdi. Messi yoxsa Ronaldo, futbolla aranız necədir? Uşaqların verdiyiniz. Uşaqlıqda futbola marağım vardı, sonra nədənsə birdən-birə bu maraq itdi. Daha çox da bu 90 dəqiqədən sonra nəticə bəlli olursa, 90 dəqiqə ona baxmağa nə ehtiyac var deyə belə bir düşüncə formalaşdı. Amma Messi və Ronaldo sualına Ronaldo deyəcəm, çünki bizdə evdə mənim oğlum Ronaldo deyir. Mən Messi deyirəm. Onda mən həm Messi, həm Ronaldo deyir. Bilet 11, Şahnəzib Kazımov, 20 sayılı məktəbin 8-ci şagirdi. Bakının ilk milyonçusu olub, intiki dövrdə yaşayaydınız, nə işlər görərdiniz? İndiki dövrdə Bakıda dövlət o qədər gözəl işlər görüb ki, ümumiyyətlə, həm Bakıda, həm ümumiyyətlə ölkəmizdə. Burada milyonçuların üzərinə elə də çox böyük yük düşmür, əslin əvvəllərindən fərqli olaraq. Ona görə bugünün milyonçusu düşünürəm daha çox uşaqların gələcəyi üçün təhsil və sağlamlığı üçün xeyriyyə işləri görsələr daha var. Turan Mürsəlli, 220 sayılı məktəb. 7-ci sinif şagirdi. Ağıllı sual vermək asandır, yoxsa suallı ağıllıca vermək? Ən asanı özünü ağıllı göstərməkdir. Sual ağıllı və ya ağıllı olmasın, bu cür fikirləşsək biraz uyğun olmayacaq. Əsas odur ki, sual səmimi cavabı istədiyimiz bir məsələ olsun. Və bilək ki, o cavabı almaqla bizə nəsə bir faydası dəyəcək.
Sizə cavabı faydası olan hər bir sual ağlınızda. Bilet 1. Məhəmməd Abdullayev, 316 sayılı məktəbinin 8-ci sinif şagirdi. Asan xidmədə işə düzəlmək asandır, yoxsa çətin? Biz hər gün 35 minə yaxın vətəndaş qəbul edirik. Olan hər birinə gülümsəməliyik, hər birinin suallarına cavab verməliyik, nəzakətli olmalıyıq. Və vətəndaşlar bəzən çox təmkinli, səbirli olur, bəzən çox səbirsiz, əsəbi ola bilir. Hər bir halda biz onları nəzakətlə qarşılayıb yola salmalıyıq ki, bu da çox ciddi, psixoloji, güclü bir iradə tələb edir, təmkin, səbir tələb edir. Ona görə burada işləmək çətindir. Amma işə qəbul olmaq, bu standart proseduru var. Hər bir gənc artıq ali təhsil edirsə, imtihan verib, asan xidmətdə işləyə bilir. Fuad Muradov, 194 sayılı məktəb, 7-ci sinif şagirdi. Mən istəyirəm gələcəkdə asan xidmətin rəhbəri olun. Mənə nə məsləhət görərdiniz? İlk növbədə böyüməyə məsləhət görürəm. İlk növbədə belə məqsəd yönlü gələcəyini qurmağa məsləhət görürəm. Ümumiyyətlə, məqsədlə yaşamaq lazımdır. Bir şey qarşına məqsəd qoyursa, o şəxs sonra o məqsədə çatmaq üçün çalışır, onda həyat da daha maraqlı olur. O şüqalı asan xidmətin rəhbəri bu cənab prezidentin səlahiyyətində olan vəzifədir. O nə zamansa Muradovu təyin etsə, o zaman da rəhbər olacaq. Bilet 4. Yusif Məmmədzadə, 117 sayılı məktəbin 4-cü sinif şagirdi. Hobbiniz nədir? Ən çox nə ilə maraqlanırsınız? Son dövrlər hobbi, yəni boş olan vaxt ancaq xəbərlər izləyirəm. Bu internet saytlarından, səhifələrindən. Deyə bilərsiniz bəs o kitab oxumaq və s. digər məsələlərə baxmaq. Onlar da hamısı var, amma onları hobbi saymıram. Onlar özü də bir işdir. Polad Məmmədli, 109 sayılı məktəb, 10-cu sinif şagirdi. Səfir olmaq istəmirsiniz? O yaxşı əməllərin səfiri olmaq istəyirik. Məsəl üçün, mən istəyirəm ki, elə bir faydalı olum ki, siz baxıb örnək götürə biləsiniz. Başqa bizim uşaqlarımızı baxıb örnək götürə biləsiniz. Yəni, yaxşı əməllərin səfiri olmaq həmişə istəyirik. Bilet 7. Həmidə Mirzəyeva, 250 sayılı məktəbin 9-cu sinif şagirdi. Vətəndaşlara xidmət yoxsa sosial innovasiyalar hansı sahəsizə daha yaxındır? Ümumiyyətlə, vətəndaşlara xidmət və sosial innovasiyaların bir yerdə səsləndiyi bir təşkilatdır. Bilirsiniz, bizim agentlik bunu cənab prezident 10 il əvvəl yaradıb. Əsas məqsəd də vətəndaşlara xidmət sektorunda biz ən son innovasiyaları tətbiq edək, ən son texnologiyaları tətbiq edək. Çünki bu xidmətin daha da təkmilləşməsinə, daha da əlçatan olmasına, vətəndaşlar üçün rahat olmasına gətirib çıxarır. Və bunları, ümumiyyətlə, xidmət, vətəndaşa xidmət ən ümumdə vəzifəmizdir. İnnovasiyalar isə o xidmət göstərmək üçün bir vasitədir. Nurlan Dəmirli, 13 sayılı məktəb, 6-cı sinif şagirdi. Asan xidmət, asan kommunal, asan ödəniş, asan könüllü, asan radio. Növbədə daha hansı asanlar var? Asan məktəb ideyası var mı? Bizim elə bu olduğumuz bu məktəb, digər məktəblərimiz ki, dövlət, yenidən qurur, təmir edir, yeniləri tikilir. Onların hamısı və onun içində olan tədris, tədrisin təkmilləşdirilməsi elə ümumilikdə götürsək, asan məktəb deməkdir. Məktəbimiz asandır, yoxsa yox, onu bilmirəm. Asan. Bizimki də. Növbətimiz. Olurlar sizə. Çox sağ olun. Bilet 15. Həmid Həmidov, Ağdaş Dövlət Humanitar Kollecinin tələbəsi. Sosial şəbəkələrdəki izləyicilərinizlə aranız necədir? Siz də TikTok hesabı olmayıb, TikTok-a baxanlardansınızmı? Sosial şəbəkə məndə var hesab deməli, Facebook-da var, LinkedIn-də var və Twitter-da var. Və əgər məni izləyirlərsə, əlbəttə olaraq çox hörmətlə yanaşıram və hər birinə təşəkkür edirəm ki, izləyirlər. Çünki biz o hesablar vasitəsilə gündəlik gördüyümüz işləri təqdim edirik ictimaiyyətə. Təəssüf ki, TikTok-da hələ yoxdur hesabımız. Tələbat varsa, yəqin ki, orada da səhifə açılmalıdır. Fərhad Qəhrəmanov, Landau Məktəbi 7-ci sinif şagirdi. Sizə görə ən böyük texnoloji kəşf hansıdır? Ən böyük texnoloji kəşf? Düşünürəm, internetdir. Dünyanı balacalaşdırdı.
informasiyanın ötürülməsi bugün çox vacibdir. Sizə bir məsələ deyim, bugün artıq, indi bilirsiniz də, quldarlıq dövrü olub, feodalizm dövrü olub, yəni kommunizm, kapitalizm, indi kapitalizm və indi deyirlər növbəti belə bir mərhələ dataizm dövrüdür. Nədir dataizm? Yəni data informasiya deməkdir. İnformasiyanı kim kimdədirsə, kim onu düzgün idarə edə bilirsə, kim düzgün təhlil edə bilirsə və ona uyğun qərar qəbul edib icra edirsə, artıq güc də, qüdrət də onda olacaq. Yəni kapital da onda olacaqdır. Və düşünürəm internet əgər kəşf sayılırsa, bilmirəm. O çox inqilabi bir dəyişiklik oldu. Yoruldunuzsa sudan istifadə edə bilərsiniz. Mən axırıncı dəfə belə həyəcanı ilə imtahanda yaşamışam. Bir də bu imtahanı. Blitz 10. Hüseyin Xəlilov. 117 sayılı məktəbin 7-ci sinif şagirdi. Asan xidmətin hansı xidmətlərindən istifadə etmisiniz? Canlı növbədə durmuşdunuz, yoxsa onlayn növbədə götürmüşdünüz? Bir çox xidmətlərdən istifadə etmişəm. Şəxsiyyət vəsiqəsinin alınması, dəyişdirilməsi, pasportun dəyişdirilməsi, sürücülük vəsiqəsinin dəyişdirilməsi və hamıya da bu onlayn növbəni tövsiyə edirəm. Çox faydalıdır. Onlayn növbə götürmüşəm və vaxtında xidmətimi almışam. Fəxrəddin Hacıbalayev, 90 saylı məktəb, 3-cü sinif şagirdi. Qocanın biliyindən istifadə edərdiniz, yoxsa cavanın biləyindən? Qocanın biliyindən cavanın enerjisini sintez eləsə yaxşı bir sinerji əmələ gələr. Superman olarız. Millet 13, İncəz Rəhimli, 159 saylı məktəbin 5-ci sinif şagirdi. Asudə vaxtınızı daha çox necə keçirməyi sevirsiniz? Asudə vaxtı uşaqlarla keçirirəm, ailə ilə keçirirəm. Və asudə vaxt enerji toplamaq üçün bir vaxtdır ki, növbəti günlər yenə işləyə bilərsiniz, enerji də ola bilərsiniz. Və Ağa Məhərrəmzadə, Sumqay şəhəri, 20 saylı məktəb, 6-cı sinif şagirdi. Asan xidmət uşaqların hansı işlərini asanlaşdırır? Bu dövlətin vətəndaşı olması üçün ilk sənədlər elə asanda verilir. Doğum haqqında şəhadətnamə asan xidmətdə alına bilir. Sonra ilk şəxsiyyət vəsiqəsi verilir. İlk oğlanlar üçün hərbi uçot alına bilir, hərbi uçot qeydiyyatı alına bilir. Pasport ala bilirlər. Və bu kimi bir sıra xidmətlər. İndi Təhsil Nazirliyində xidmətləri asanda var. Orada uşaqlar qeydiyyatı alına bilir həm bağçalar üçün, məktəbə qədər təhsil üçün, həm məktəb üçün. Ümumilikdə 300-dən çox xidmət var burada uşaqlar və yaş məhdudiyyətindən asılı olmayaraq bütün vətəndaşlar o xidmətlərdən yararlana bilir. Dedi ki, Halil İsmailov, 316 sayılı məktəbin 8-ci sinif şagirdi. Qəbul imtihanından necə bal toplamışdınız? Ailə məktəbə qəbul sevincinizi necə bölüşdünüz? Qəbul imtihanına 622 bal idi səhv edəmirəmsə, toplamışdım. Və o vaxt biz 15 ixtisas seçə bilirdik ballara görə. Amma mən cəmi 2 ixtisas yazmışdım. Bakı Dövlət Universitetinin hüquq fakültəsi ödənişsiz, hüquq fakültəsi ödənişli. İlk təəssüratım kədərlənmişdim. Çünki yüksək bal topladığım bal məndən ötən ilki məzunlar üçün yüksək sayılırdı. Amma mənim dövrümdə o qədər ballar, yəni mənim imtihan verdiyim dövrdə, o qədər qalxmışdı ki, 622 bal o qədər də yüksək sayılmadı və ödənişliyə düşdüm. Buna görə bir sevincdən, ilk növbədə sevinc yox, biraz belə kədər yaşadım, sonra artıq dərk elədim ki, yox. Ən əsası odur ki, istədiyin ixtisasa qəbul olmuşsun. Zümrüd Cəfərli, 82 saylı məktəb, 11-ci sinif şagirdi. Son zəng gününüzü necə xatırlayırsınız? Son zəng günü bizdə son zəng oldu, o vaxt 25 mayda olurdu son zəng günü. Çox yaxşı xatırlayıram, özümüzü artıq böyümüş kimi hiss edirdik, düşünürdük, hər şeyi biz bilirik. Universitetə hazırlaşırdıq, artıq ilin sonuydu təbii ki. Biraz imtihan həyəcanı vardı, universitetə imtihan həyəcanı. Amma ümumilikdə sinif yoldaşlarımızla gözəl bir gün keçirdik, xoş xatirə oldu. Bilet 3, Şakir Muradov, 194 saylı məktəbin 3-cü sinif şagirdi.
Sizə çox nağıl danışıblar, yox siz övladlarınıza daha çox nağıl danışmısınız? Daha çox nağıl oxumuşam, uşaq vaxtı çox oxuyurdum kitab, xüsusən nağıllar. Amma yox, daha çox mən dinləmişəm və oxumuşam, nəinki mən danışmışam. Daniel Mustafayev, 1 saylı məktəb, 4-cü sinif şagirdi. Niyə uşaqlara nağıl danışırlar? Amma böyüklər yalan danışanda biri o birinə deyir ki, ya nağıl danışma, yəni yalan danışma. Niyə uşaqlara yalan olan nağıl danışırlar? Maraqlı sualdır. Nağıllar aləmində böyüyüb sonra birdən real həyata atılanda insan üçün əlbəttə çox çətin olur. Yaxşı olar ki, dərk etdiyi gündən insanlar, uşaqlar reallığı anlasınlar, reallığı qiymətləndirsinlər, ona görə yaşasınlar. Amma nağıllar, xüsusilə də Azərbaycan xalq nağılları, onları niyə uşaqlara danışırlar? Çünki orada insani mahiyyət daşıyan, bəşəri mahiyyət daşıyan yüksək keyfiyyətlər tərbin olunur. Yəni, o nağıllardakı o müsbət keyfiyyətləri uşaqların yaddaşında əbədi həkk eləmək üçün onlara uşaq vaxtı nağıl danışırlar. O demək deyil ki, yalan danışırlar o uşaqlar. Bizə mən əbadicə vaxtı əcdahaların olduğunu, yəni tam bilirdim ki, əcdaha var. Daha sonra böyüdüyüdə anladım ki, dünyada bir şey yoxdur. Əcdahanın fiziki olması yox, əcdahanın timsalında şər qüvvələrin, pis insanların, pis adamların bir bəlkə obrazı canlandırılır. İndi fiziki əcdaha yoxdur, amma əcdaha xarakterdə insanlar var, onlardan qorunmaq lazımdır. Bilet 14, Əkbər Tahirov, 286 saylı məktəbin 5-ci sinif şagirdi. Ülvi müəllim, oxumaq daha çətindir, yoxsa idarə etmək? Adətən məktəbi bitirəndə hamı düşünür ki, artıq canım qurtardı, bundan sonra artıq rahat həyat olacaq. Sonra universitetə daxil olursan, baxırsan, bu ondan da daha çətindir. Düşünürsən, universiteti bircə bitirim, bir işə daxil olayım, işləyim, hər şey artıq daha rahat, sakit olacaq və görürsən ki, iş daha oxumaqdan daha çətindir. İdarə etmə çətin olmaz, əgər vaxtında yaxşı oxumsansa. Yaxşıdan çıxıb yaxıma düşmək. İbrahim Məmmədli, Sumqayıt şəhəri, Təfəkkür Liseyi, 7-ci sinif. Sağlam bədəndə sağlam ruh olar, yoxsa sağlam ruhda sağlam bədən? Sağlam bədəndə sağlam ruh, yoxsa sağlam ruhda sağlam bədən? Fərq var burada? Düşünürəm, bunlar harmoniya təşkil edir birgə və hər ikisi də insanın bizim özümüzdən asılıdır. Bədənimizi də sağlam saxlamaq, ruhumuzu da sağlam tutmaq bizim özümüzdən asılıdır. Çalışmalıyıq, hər ikisini sağlam tutaq. Nəhayət biletlərimiz tamamlandı. İndi isə ən maraqlı sual hesabını seçmək üçün biletlərlə yenidən tanış ola bilərsiniz. Üç sual seçirəm icazənizlə, onlara hədiyə verəcəyik də. Biri Nuray Hətəmovadır, Quba şəhər 6 saylı məktəb 4-cü sinif şagirdi. Bütün məktəbə salamlarımı çatdırıram burada. Gələcək hansı peşə sahibin olacaq, mənə hansı peşə seçməyə məsləhət görürsünüz? Niyə seçirəm bu sualı? Çünki 4-cü sinif şagirdi, gələcək haqqında düşünürsə, gələcək peşəsi haqqında düşünüb sual verirsə, düşünürəm ki, onu qiymətləndirmək lazımdır. Bu bir. İkinci, Daniel Mustafayev, 1 saylı məktəb 4-cü sinif şagirdi. Niyə uşaqlara nağıl danışırlar, amma böyüklər yalan danışanda biri o birinə deyir ki, nağıl danışma. Bu da düşünürəm ki, 4-cü sinif şagirdi üçün bu cür məsələlərə diqqət yetirmək, həssas yanaşmaq, görünür ki, çox güclü müşahidə qabiliyyəti var, inkişafdadır. Onun görə Daniel'ı təbrik edib seçirəm. Və digərini Məryəm xanımla birgə seçirəm. Vüsal Mehdiyev, 182 saylı məktəb, 2-ci sinif şagirdi. Deyir ki, mən çox dəcələm, amma deyirlər ki, böyüyəndə ağlanacam. Bir də icazə verirsinizsə, artıq son zəng olub, məktəb bitibdir. Ona görə bu seçdiyimiz 3 gəncimizi, uşağımızı elə asan xidmətə dəvət edək.
həm bir asan xidməti görsünlər, tanış olsunlar, həm də orada hədiyələrimizi təqdim edək. Ülgün müəllim, məktəb dostlarımızın suallarını cavabladığınıza görə onların adından sizə təşəkkür edirik. Gərgin işlərinizdə sizə uğurlar arzu edirik. Çox sağ olun. Mən sizə uğurlar arzu edirəm. Çox sağ olun. Mən bura gələndə özümlə bir kiçik hədiyə gətirdim sizə də. İcazə verirsiniz, onu sizə təqdim edirəm. Gülüm müəllim, asan xidmətdə xidmət istifadəçilərindən soruşurlar ki, xidmətdən razı qaldınız. Mən də bir təhsil televiziyasının könüllüsü kimi sizdən soruşuram. İmtahandan razı qaldınız. Çox razı qaldım. Düzdür, biraz sıxdılar. Çalışdım, cavab verə bilim. Gərək imtahan qrupası məndən razıdır yoxsa yox, onu da soruşmaq lazımdır. Növbə qəbzinizi bizə verməyi unutmayın. Təşəkkürlər. Sağ ol. Bu imtahanımız da beləcə başa çatdı. Növbəti imtahanlarda görüşənə qədər.